Kutlu bir Niderland günündən hər kəsə salam dostlar. Hal-hazırda Niderlandın Rotterdam şəhərindəyəm və bura gəlməyim o qədər belə uzun oldu ki, deməli yadınıza gəlsin, mən axırıncı dəfə Bakıdaydım və Bakıdan Riqaya yeni bir reys açılıb. Əvvəllər də var idi, çox əvvəllər, amma bağlanmış nəmin reys. İndi təzədən açılıb o reys. Çox yaxındır. Riqa ilə Tallinn arasında çox az bir məsafə var idi. Bakıdan Riqaya uçdum. Riqadan da Tallinə uçdum. Orada 1-2 gün qaldım. Riqadan sonra Polşanın Varşava şəhərinə, oradan da Amsterdam'a geldim. Amsterdam'dan da qatarla Rotterdam'a geldim. Bu videoda sizlere Rotterdam'da gezeceği, ondan sonra Amsterdam'a gideceği, ümumi Niderland'ın demek olar en büyük 3 şehrine gideceği bu videoda. Yani hava hakikaten çok mühteşemdir burada. Her defa da deyirəm her videoda ki, Estonya'da hava soyuq olur. Burada bir dakika hava mühteşemdir. Düzün, ben uzun qol giymişim. Uzun qol giymemin de səbəbi səhər çok soyuqdu hava. İndi çıxandan sonra biraz hava əməlli hissindir. İndi bir dənə burada mağaza tapsam, bir dənə qısa qol bir köynək alardım. Dəqiqə video keyfiyyətində də biraz fərqliliyi ola bilər. Çünki balaca bir kamera ilə çəkirəm. Böyük bir kamera ilə çəkəndə şəhərin içində belə gəzirəm. Əlim həm çox yorulur, həm də insanların hamısı dayanıb sizə baxır. Ona görə balaca bir kamera ilə çəkirəm. İndi deməli Rotterdamın mərkəzindəyik. İndi buradan keçəcəyik, baxaq görə Rotterdamda nələr var. Ondan sonra da bəlkə Amsterdama keçərik. Bəlkə deyəndə onsuz da Amsterdama keçməliyəm. Bura Avropanın qərbində olduğu üçün daha belə fərqli bir dizaynı var. Mən artıq 3 gündür Amsterdamdayam. Üniversitet tədbirləri var idi burada. İndi oradan sonra dedim keçim Rotterdam'a burada bir video çəkim. Burada mənə çox maraqlı gələn bir şey. İlk sizə göstərim ki, burada maşından çox hər yerdə velosiped var. Yəni baxın, yəni bu bir velosipedin parking nöqtəsi deyil yəqin ki, burada satırlar və ucu bucağı yoxdur. Yəni burada velosipedə maşınlardan daha çox belə ehtiyac var. Yəni o qədər belə uçuş uzun oldu ki, deyə bilərsiniz birbaşa Bakıdan niyə Amsterdam'a gəlmədim? Çünki Tallinə getməliydim birinci. Oradan sonra bura gəlməli oldum. Ona görə bura gəlmək üçün 4 dənə fərqli təyyarə dəyişmişəm. Uçuş həqiqətən uzun və belə yorucu keçdi, amma ən axırda gəlib çatdım. Çatandan sonra da biraz burada gəzəndən sonra belə çox belə həməlli bu dəqiqə enerjiliyəm. Burada məsələn insanlar belə burada elektrikli moped tərzi bir şey sürür. Do you want to take a picture from us, please? A picture? Yeah, we have a... Yeah, I can take a picture. Bir şəkil çəkdirək bunlardan belə. 1, 2, 3, yay! Qəribə bir tam tuta bilmədim nə eləmək lazımdır. Thank you. Okay. Yeah. Where from? I'm from Azerbaijan. Azerbaijan. Yeah. Oh, shooting a video, yeah. Okay, yeah. So it's going to be your vlog. Yeah. Okay. Yeah. Okay. Yeah. We help each other. Yeah. Have a nice day. Bye. Gördüyünüz kimi insanlar burada belə çox güllər üzlüdür. Çox sevdim bunu. Estonya'da biraz belə küçədə birilə belə çox belə danışığınız olmur. Yerli əhali ilə balaca bir söhbətdən sonra indi yolumuza davam edirik. İnsanlar yəni çox belə güləriz, hamı nə bilim, çox xoşuma gəldi belə insanlarla danışmaq yolda təsadüfü. Məsələn, indi bizdə qocaların çoxsu 60 yaşını keçəndən sonra, artıq təqaüdə çıxandan sonra çox şəhəri gəzmirlər mənim bildiyim, düzü gəzənlər də var, amma çoxsu yəni evdə oturur ya da kafedə oturur, nərdə oynayır məsələn. Amma burada, sən baxırsan 70 yaşında kişidir, velosiped sürür o yan bu yana, nə bilim, skuter sürür. Maraqlı. Məsələn, bu dəqiqə bura Rotterdamın ən maraqlı yerlərindən biridir. Kubik evlərdir bunlar. Baxın, belə bir evlərdir. Burada kirayə neçə yıl qalmaq olur burada. Bura yəqin ki, bir muzey tərzi bir yerdir bura. İnanmıram burada kimsə qalır, amma yəni mən qalaram burada. Görürsən, kirayə neçədir. Burada Amerika bayrağı deyil bu. Qəribə bir bayrağıdır, bilmirəm. Bilənlər varsa rəyləri yazsın. Nə bilim, çayını restoran falan edirsən burada qəşək. Çayxana, nə bilim. Mən burada çay içməyi düşünürəm, amma yəqin ki, içəriyə girmək olmur, deyəsən insanların evidir. Burada doğrudan da yaşayış evləriymiş bu kubik evlər, bildiyimiz kubikdir. Yəni içində baxırsan uzaqdan, elə bir belədir də yəni. Necə deyən orada mebellər falan, indi soruşduq bir dənə adamın evi var burada, muzey tərzində eləyib, indi onun içində girəcək, baxa görə içində nələr var onun. Buradan baxırsan içərisi əyridir də bu necə olur belə, çox maraqlıdır, 3 avroya bir dənə girəyə görə. Elə bir mətbəx var içəridə, gördüyün üçün belə. Mətbəxin içi. Burada normal insanlar yaşayır, yəni sadəcə bunu muzey tərzi eləyib bir dənə öz evin. Baxın, belə bir yuxarıya qalxırsınız buradan yuxarı, belə bir içərisi də belədir. Çox, bura yəni, burada necə, baxın bir dənə buradan axşam belə bura qalxdığınızı düşünün. İçəridə belə insanlar işləyir. Burada belə gördüyünüz kimi belə fərqli-fərqli fiqurlar var. Bu muzey tərzi olduğu üçün bura yazıblar ki, burada uzanmayın, amma normal evdə, məsələn, burada yatdığınızı düşünün, məsələn, gəlin, baxaq mənzərəyə. Qəşəng mənzərəsi var belə. Bu dəqiqə belə ən yuxarısındayıq. İçərisində belə, baxın, kaktus var.
İçerisi böyle sauna kimidir yani. Böyle bir sauna odasız. Burada bir kondisyoner lazımdır mesela. Çünkü yani bir dakika bir 35 derece vardı içerisi. Çok yani, hakikaten çok istedim. Burada ne bileyim, yakin ki bu ev olanları mesela burada. Mesela bunlarda yakin ki böyle kondisyoner tarzı bir şey var içeride. Ama çok garibe bir dizayndır. Ben böyle bir dizaynda ev ilk defa görüyorum. Buranın da belə bir məhləsi var. Məhlə uşaqları falan da yoxdur da burada. Yəqin ki, buranın necə olur? Çox qəribədir. Burada desən yaşayanların çoxsa Amerikalıdır. Çünki yəni kimdən soruşuram, deyir elə Amerikalıyam. Kubik evlərdən çıxandan sonra belə bir şahmat muzeyi tapdı və burada təxmini bir saat fərqli cür şahmatlarla oyun oynadıq. Bu muzeydə minlərcə fərqli şahmat figurları var idi. Sonra isə küçədə gəzəndə təsadüfən bir film seti gördük. Burada video da çəkmişdim, sadəcə indi görürəm ki, həmin hissə çəkilməyib. Həmin görüşdən sadəcə bir dənə xatirə şəkil tapa bildim. Burada tanış olduğumuz aktyor isə dediklərinə görə Niderlandın ən məşhur aktyorlarından biri idi, amma mən təəssüflər olsun ki, tanımadım. Amma həmin aktyora Azərbaycan haqqında çoxlu məlumat verdim. Həqiqətən bu aktyoru tanıyan biri varsa, rəylərə yazsa çox süper olar. Rotterdamı həqiqətən çox xoşladım. Yəni küçədə gəzirsiniz, yəni fərqli-fərqli insanlarla danışırsınız, yəni maraqlı şeylər yaşanır, çox xoşuma gəldi. Bayaqçı aktyor da baxdım, yəni Netflixdə falan kinoları var. İndi gəlib evdə biraz da araşdırma eləyəcəm, baxım görüm kimdir. Dedilərinə görə yəni Niderlandın ən məşhur aktyorlarından biridir. Qəşəngdir yəni belə küçədə kino setini falan görmək. Yəni burdan sizə küçəni göstərim məsələn. Baxın, yəni çox qəşəng bir küçədir. Küçələri həqiqətən yəni çox təmizdir. Mən bu qədər təmiz gözləmirdim. Yol mədəniyyətləri də çox yaxşıdır. Maşınların bir zolaqda getməsi, nə bilim, piyadaya yol verməsi və s. Həqiqətən yəni düz Avropanın hər yerində belə deyir. Fransada insanlar yolun ortasından keçir, maşınlar yol vermir, hər yer zibilli idi. Məsələn, bura superdi yəni. Belə bir kran var burada. Burada indi yəqin tikinti işlərimi gedir, yoxsa elə belə dizayn üçün mü qoyulur, köhnədən mi qalıb, onu bilmirəm. Maşınlar yaxşıdır. Maşınların təzə olması da oradan çox qəşəng görsənir. Şəhərə belə ayrı bir modern hissiyat verir. Niderlandın demək olar bütün şəhərlərində velosiped yolu var ayrıca və oraya yəni insanlar gəzmir, oradan piyada gəzmirlər sadəcə velosipedlə və heç kim də oraya yəni maşın, motosiklet heç bir şey girmir, sadəcə velosipedlə. Google Maps hətta burada velosiped üçün də yol belə göstərir. Piyadadan əlavə velosiped yolunu da göstərir. Məsələn, dayı özü üçün burada istirahət edir. İstirahətini pozmayaq. Yəni necə də gözəl bir mənzərədir həqiqətən. İndi küçədən burada bir nəfərlə danışdı. Dedi, burada harda yemək yerləri, ən ləzzətli belə bir yemək yeri haradır. Burada bir yer var, Freddy. Biz oranı məsləhət gördük. Dedi ki, orada çox qəşəng yeməklər olur. Bayaq ki, Freddy-də oturmağa yeri yox idi. Dedi, təxmini bir 20 dəqiqə gözləməlisiniz. Ona görə burada başqa bir, biraz uzaqda Hamburg adlanan bir yer var. Sadəcə burger satırlar. İndi ora gedəcəyik, görək orada nələr var yeməyə. Burada Spar burada da var. İndi girərik birazdan içinə. Bizim Spar'ın eynisidir bizdə olanla. Şəhərin içində biraz gəzdik, baxdıq ki, harada yaxşı yemək yemək olar. Ondan sonra Hamburg adlanan bir burger satan bir yerə gedəcəkdik, amma yolda belə bir yer tapdıq, Rotterdam şaurma. Yəni burada şaurma satırlar, dönər şaurma yəni. Baxın, burada indi ayran dediyi belə. İndi şaurma da demişik, indi onu da gətirəcəklər. Ayranla şaurma, məncə ən yaxşı yemək budur. Burada ən çox kartof fri yiyirlər, burger yiyirlər. Nə bilim, belə falafel falan yiyirlər. Buranın mən gördüyüm qədərilə bütün küçə yeməkləri budur. Mən şaurma yeməyi daha üstün tuturam. Burada bunun belə bir menyusu var. Buranın da adı Jaffa Şaurma Rotterdam. Belə bir yerdir. İndi sizə menyunu göstərim burada. Qiymətləri. Gördüyünüz üçün burada şaurmalardır. Pendirsiz şaurma 11 avro. Bu belə bir şaurmadır. Sonra burada bizim normal şaurma da var. Burada da belə içkilər var. Məsələn, ayran 2 avrodur. Kebab var məsələn 16 avroya və s. Məncə qiymətləri yaxşıdır. İndi görə şaurma gəlsin, baxa görə dadı necə olacaq. Məncə pis olma ehtimalı yoxdur, çünki burada çox adam var. Hamı gəlir burada şaurma yeyir. Bir dənə gəlsin belə, belə sos falan da veriblər. Məncə qəşəng olacaq. Bir dənə ayranı da ondan. Həmişə bu ayranı gətirirlər başdan. İçirəm sonra şaurma gələndən sonra təzədən bir dənə də ayran deyirəm. Ona görə özümü saxlayım, ya da içim geçsin. Şaurmalarımız gəldi belə. İki hissəyə bölüblər. Baxın, əlimlə müqayisədə belə yəni bildiyimiz balaca bir şaurmadır 11 avroya. 22 manata şaurma bu qədər, çox balacadır biraz. Bunu indi yiyib qutarsam, dad olaraq da sonra deyərəm, mən sizə dadı o qədər pis olmaz. Şaurmanı yiyib çıxdıq, indi isə gedirik daha da belə şəhərin fərqli yerlərini görməyə. Şaurma haqqında onu deyə bilərəm ki, dadı yəni çox da yaxşı deyil idi. Düzü, çox təriflənən bir yer idi, içəridə çox adam var idi, amma mən dadını elə də bəyənmədim. Yəni mən dadını o qədər də bəyənmədim şaurmanın, məncə
daha yaxşı yerlər var burada şaurma yeməyə. Amma belə 10 üzərindən 6 falan verirəm. Çox quruydu bir şaurmaya görə. Amma yəni məkan olaraq məkanı xoşladım belə ətrafın falan mənzərəsi yaxşı idi. İndi gedirik şəhərin daha da belə maraqlı yerlərini görməyə. Rotterdam'da elə də bir çox bir şey yoxdur. Əsas olan hər şey Amsterdam'da olur. Amma buranın da belə özü üçün qəribə bir havası var. Məsələn baxın burada. Burada bir maşınını park eləyib burada evin qabağında. Yoxsa bu nədir? Nəsə şirkətin maşınıdır və s. Amma belə tam Forza Horizon oyununa oxşuyur. Çox gözəl bir belə bir ev var burada. Belə bir bina var. Güzgülü bir binadır. Şəhəri belə əks elətdirir. Burada belə çox gözəl bir gün var. Yanında da burada belə World Trade Center var New York'da olan. Küçələrin dizaynı İngiltərəyə çox oxşuyur. Düz İngiltərəyə getməmişəm amma oyun var idi Forza Horizon 4. Həmin oyunu mən çox oynayırdım. Yəni orada küçələr və s. yəni eyni həmin oyundur. Amerikada olan bütün tanınmış firmaların hamısı burada da var. Hansı ki Estoniyada yoxdur məsələn. Maraqlı yemək yerləri və s. hamısı burada da var. Bəzi qiymətləri yəni həmin yerlərin çox bahadır. Məsələn bir dənə burger yeyirsən eləyir 30 avro falan. Rotterdamlı insanların çoxusu pablarda oturur. Mən də belə gəzmək istəyirəm ona görə çox da bir yer tapa bilmirəm amma küçələrdə elə özü də gəzmək maraqlıdır. Çünki fərqli-fərqli küçələr görürsünüz. Məsələn, bu küçənin özü belə çox qəşəng görsənir. Alışveriş eləmək üçün, yəni həddindən artıq mağaza var. Məsələn, bu maşının eynisi Forza Horizon 4-də var idi. Belə bir park tapdıq, çox yaxşıdır. İndi burada olan ağacları incələyirəm, baxım görüm nə ağacı var. Düzü alça ağacı axtarmaq istəyirdim, o vaxt Barcelona'da alça ağacı tapmışdım. Dostlar, burada armud ağacı tapmışam. Yer biraz düzü çətindir gəzmək, amma armuddur bu görəsən, nədir bu? Amma dəyməmiş armuddur. Burada da belə nəsə futbol oynayırlar. Rotterdam'da həqiqətən belə oturub kofe içməkdən ya da belə küçədə oturub nə bilim söhbət eləməkdən başqa çox da belə maraqlı bir şey yoxdur. Maşınların nömrəsinin belə sarı olması həqiqətən çox xoşuma gəlir. Dostlar, deməli gəzirdik indi burada mən idman zalı axtarırdım. Belə bir dənə yer tapdım, super bir yerdə. İndi burada nə bilim bütün otağın belə işıqlarını falan dəyişdirmək olur. Quruşalar falan var hər yerdə və bir də maraqlı istədiyiniz musiqini qoya bilirsiniz. Bir də bütün belə buradan rənglərini falan dəyişə bilirsiniz. Məsələn, buradan belə eləyirsiniz, baxın. Bu rəngini dəyişə bilirsiniz burada. Yuxarının baxın, rəngi yaşıl elədim indi. Qəşəngdir, bu rəngləri falan dəyişə bilirsiniz. Bir tanəsi var idi burada, onu mən xoşladım. Bax bu. Bu deyil. Çox qəşəngdir olmaqla. Dedi burada günlük məşq eləyə bilərikmi? Dedilər ki, eləyə bilərsiniz. İndi burada yalandan bir dənə belə məşq eləyəcəm. Ondan sonra da çıxıb gedəcəm. İndi biraz çox maraqlı gəldi. Çünki mən belə normalda heç vaxt belə boks eləməmişəm. Amma indi burada biraz yoxlayacağam eləməyi. Görüm necə olacaq. Belə bir burada fərqli-fərqli. Əsas bura kardiyo üçündür. Düzü indi heç nə yoxdur əlimdə. Əlcək falan yoxdur. Instagrama bir şey paylaşaram burada. Çox maraqlı bir yerdir. Dedilər ki, burada qalsaz gəlib qoşula bilərsiniz bizə. Həqiqətən yəni çox sevdim. İnsanlar mehribandır dedim. Bir dənə video çəkmək istəyirəm. Dedilər çəkə bilərsən, problem deyil. İndi biraz burada şey eləyəcəm. Biraz burada məşq eləyəcəm. 1-2 dənə də qantil var yerdə. Ondan sonra da gedəcək otelə tərəf. Görək ondan sonra günümüz necə keçəcək. Həmin o boksing yerində biraz vaxt keçirdim. Oradan çıxdıq indi. Yolda gedirdim. Çox maraqlı bir idman zalı tapdım. Dedim görüm Niderlandda idman zalları necədir. Çox qəşəngdir, çox böyükdür və içərisində yəni çox insan var. İndi deyə bilərsiniz ki, bura necə girdin sən? Bura girən adamdan soruşdum ki, bəs burada günlük keçidi necə ala bilərəm? Dedi ki, burada olsa reception yoxdur. Məndə paket var. Yəni, kodu vur, keçsin. Məsələn, kodu vurdum, keçdim içəri. İndi burada görün bir dənə belə göstərim sizə. Balaca bir idman eləyəcəm burada. Dedim, sizə ətrafı göstərim. Dans yeri var. Dans da eləyə bilirsiniz. Biraz burada idman eləyəndən sonra da çıxıb gedəcəm. Çox da özümü yormaq istəmirəm. Hal-hazırda gəlmişəm Pulan 1-ə. Məsələn belə bir şalvar tapdım almağa. İndi sizə maraqlı bir şey göstərəcəm. Mağazada heç bir yəni kassir və s. heç kim yoxdur. Gəlirsiniz burada belə maşınlar var. Gəlirsiniz maşınlardan. Bunu buradan skan eləyirsiniz birinci. Yəni skan eləyək. Skan eləyəndən sonra buradan ödəyə basırsınız. Buradan belə gəlib kartla ödəmək lazımdır bunu. Bir dənə kartla ödəyim. Gördüyünüz kimi ödədim. Ödəyəndən sonra da təbii ki, bizim paltarlarda belə bir şey olur. Bunu da buradan gəlirsiniz. Belə bir şey var. Belə bir şey var və bu da buradan çıxdı. Bunu da içindəki iynəni götürürsünüz, atırsınız içinə. Beləliklə də götürürsünüz belə. Əslində bunu ayrı-ayrı atmaq lazım idi belə. Mən birləşdirdim, bunu da bura atacağım. Bir atırsınız. Beləliklə də paltarı almış olursunuz. Yəni çox
qəribə bir sistemdir. Yəni, heç bir insan yoxdur içəridə. Son dəfə dostlar Rotterdam'daydıq. Oradan buraya qatarla keçdik. Və bunu da deyim ki, Niderlandda gəl bir turistsinizsə, qatar qiymətləri həqiqətən çox bahadır. Məsələn, hava limanından Amsterdam mərkəzinə gəlmək üçün 15 avro ödəmişdim. İndi Rotterdam'dan Amsterdam'a keçmək üçün də 15 avro ödədim. Qatarla bildiyimiz, yəni normal bir qatardır. Danışa bilir görəsən bu? Danışa bilirsən görəsən, nəsə de görək. Danışır nəsə deyir. Kanala abunə olun deyir. Qatarla gəldik demir Amsterdam'da, düşdük bir yerdə. İndi bura biraz mərkəzdən uzaq bir yerdir. İndi ona görə də baxdıq ən yaxın nə var. Bu dəqiqə biraz iş çıxış vaxtı olduğu üçün yəni bütün taksi də çağırdıq, gəlmədi. Hal-hazırda tipik bir Niderland məhləsidir bura. Gəlin sizə də göstərim. Belə bir məhlədir. Düzü, bura Amsterdam mərkəzi olmadığı üçün mərkəzə bir 4-5 kilometr var. Çox belə sıxıcı görsənir, çox belə boşdur. Keçsin yoxdur. Bunlar şəhərin mərkəzində neynirlər burada? Bunlar bir də adamın üstünə cumur belə. Yanında bunların balaları varsa adamın üstünə cumur. Bir də yay aylarında buranın təbiəti yəni çox qəribədir. Mən gedib qısa qol bir köynək almaq istəyirdim, amma gedib jaket aldım. Çünki hava yəni çox soyudu birdən-birə. Hava soyuyur, birdən çox küləkli olur, birdən çox istidir. Ona görə biraz qəribədir. Yerli insanlardan soruşduğuma görə, yəni yay aylarında hava burada belə keçir. Bəzən isti olur, bəzən yağışlı olur. İndi metro axtarırıq ki, metro ilə şəhərin mərkəzinə keçək biraz. Tam o insanların belə çox olduğu yer Amsterdam'da. Burada məsələn normal maşın yolları velosiped yollarından belə daha azdır. Yəni həm böyüklüyü də balacadır. Bu iki yer velosiped yoludur, ora isə maşın yoludur. Burada piyadadır. Gördüyünüz kimi yəni çox sayda belə velosiped var. Yəni fərqi yoxdur, yaşınız neçədir? Burada hamı yəni velosiped sürür. Bizdə məsələn olsa mən inanmıram ki, yaşı biraz yuxarı olan biri velosipedlə işə getsin. Hətta burada polislərin bəziləri belə velosipedlə gedir. Burdan gedəcəyimiz yer 3 kilometrdir. Bir dənə bilet 3.40-dır burdan. 2 dənə bilet alacaq getmək üçün. Bunların metro sistemi biraz qəribədir. İndi bura şəkil qoyaram belə yolu çox uzanıb gedir bir yerə. Yaxın olan bir yerə çox uzanıb gedir. Amma yenə də uzun da olsa gəldi, çatdıq bir dəqiqə. Amsterdam mərkəzində indi. Bir də buranı bəzi insanlar Hollandiya adlandırır. Rəsmi olaraq, yəni 2020-ci ildən bura artıq Niderland olaraq adlandırılmağa başlayıb. Hətta Niderland hökuməti yəni bu ad dəyişməsinə çox pulu çıxıb, internetdə oxumuşdum. Mən olsam dəyişmərəm, yəqin ki, bir səbəbi olar. Amsterdamda olan insan sayından daha çox velosiped var burada. Yəni çox maraqlı bir faktdır. Mən buna birinci inanmamışdım, amma yerli insanlara soruşandan sonra və Google'da axtarandan sonra daha da belə inandırmadı. Bir də onsuz görürsün yəni hər yerdə. Bir dəqiqə 2 dənə it. Yəni bunlar bir dəqiqə cumaza var mənim üstümə. Sakit olun görək. Fil verirsiniz, yəni maşından çox yolda velosiped gedir. Məsələn, burada da belə hər yerdə görürsünüz velosiped var. Məsələn, bura. Bayaqdan məsələn deyəmişəm, heç maşın keçməyib çox da. Buranın adı Amsterdam çayıdır və ya kanalı. Buradan belə durub yaşayan mənzərəyə baxa bilirsiniz. Velosiped sayından yəni yolu görmək olunur. Küçədən keçirdik dostlar, belə bir dənə xüsusi belə ev idman tərzində bir yer tapdıq. Home gym kimi. Burada da belə fərqli barlar və s. var. Həqiqətən çox maraqlı bir yerdə. Gördüyünüz kimi qantellər də hamısı xüsusidir. Burada belə mətbəx və s. var. Yəni bildiyimiz bir home gymdir. Burada bir balaca bir idman eləyəcəm. Onu da paylaşaram Instagramda. Instagramımı izləsəz. Yəni mənim indiyə kimi gördüyüm ən maraqlı idman zallarından biridir. Mən hələ indiyə kimi belə qəşəng bir konseptdə bir idman zalı görməmişəm. Yanınızda heç kim olmur başqa, sadəcə sahibinin olursunuz. Ona görə də məncə qəşəng bir yerdir. Yəni belə adamın öz evidir, həm də idman zalına çevrilib, həm də pul qazanır. Yəni sizə deyim, bu qantellər, yəni xüsusi qantellərdir. Yəni çox qəşəngdir. Burada belə mətbəxi var. Görürsünüz, veyni belə qutulara qoyub, həqiqətən çox möhtəşəm bir dizayndır. Və buradakı qantellərin hamısı fırlanır. Tutmağa çox çətindir. Nəfəs-nəfəsə qalmışam, idman elədim deyə. Gördüyünüz üçün bütün buradakı ağırlıqların hamısı olimpik ağırlıqlardır. Hal-hazırda Amsterdamın demək olar tam mərkəzindəyik artıq, mərkəzi küçələrindəyik. Burada əsas Amsterdam saat belə 9-dan 10-dan sonra maraqlı olur. Çünki insanlar ətrafda həddindən artıq çox olur.
Bu vaxtlarda gediləcək yerlər sadəcə müzeylərdir və müzeylərin qiyməti yəni hədsiz bahadır. 5-10 dənə müzeyə getsəz elə bütün pulunuz müzeyə gedir. Bu da buranın ən məşhur yerlərindən biri olan Red Light Street'e gedəcək. Baxa görə Red Light Street'e nə var? Qırmızı işıqlar və s. deyirlər. Mən də həyatım boyu getməmişəm. Burada belə istəsəniz bunları icarəyə götürə bilirsiniz və bütün kanalı, Amsterdam kanalını gəzə bilirsiniz. Sadəcə indi bilmirəm haradan götürmək lazımdır. Qiymət də təxmini 30-40 avrodur. Hətta özünüz belə sürə bilirsiniz bunu. Biz səhər oteldən çıxanda Amsterdamda fırtına var idi və hal-hazırda fırtınanın nə qədər şiddətli olduğunu görürsünüz. Burada bir dənə maşın ağacın altında qalıb. Burada isə başqa bir maşın. Ümumi şəhərin çox yerində ağaclar kökündən qırılmışdı. Sonra isə küçədə Azərbaycan bayrağı gördük və şəkil çəkdirməyi də yaddan çıxarmadım. Hazırda gəldik dostlar, İşgəncə Muzeyinə. Amsterdamda çox məşhurdur. Girişi belədir. Girə görə içəridə görə maraqlı nələr var. Hansı cür tarixi işgəncələrlə şahid olacaq. Çox maraqlı bir müzeydir məncə. Girişi də ki 12 avrodur. Muzeyin içində çoxlu tarixi işgəncə metodları var idi. Bu hissələrə baxmaq istəməsəniz, videonu qabağa ötürə bilərsiniz. Müzeyə girəndə bizi belə bir alət qarşılayır. Burada pis musiqiçiləri cəzalandırmaq üçün belə bir musiqi aləti var. Musiqiçi bunu boynundan asır və millətin qarşısında oxumağa başlayır. Burada isə barmaqlar alətin arasına qoyulur və qırılana kimi sıxılır. Burada isə bunun üstündə oturursunuz belə. Çox pis bir işgəncə metodudur. Yəni tarix boyunca insanlar bunu yaşayıb. Əlinizin burada olduğunu fikirləşin, yəni çox həqiqətən pis bir işdir. Belə bir işgəncə növü var, insanı bunun içində salırlar belə. İnsanı içində salırlar burada, yəqin ki, ölənə kimi yəni saxlayırlar. Bu işgəncə növü də hansı ölkədə keçir bilmirəm, amma yəni heç də yaxşı görsənmir. Bu isə insanın başına taxılır və kəlləsi sınana kimi alət sıxılmağa başlayır. Bu alətin isə qurban üstünə uzanır və sıxmağa başlanılır. Burada göstərə bilməyəcəyim digər işgəncə metodları da var idi. Onları istəmədim ki, sizə videoda göstərim. Çünki həqiqətən görmək belə istəmərsiniz. Eğer çox maraqlı olsa, sizə internetdən Amsterdam İşgəncə Muzeyi yazıb daha da belə ətraflı məlumat əldə edə bilərsiniz. Belə bir suvenir mağazası var burada. Bir içəridə qəşəy belə... Nələr var? İçəridə belə şokoladlar falan var, çay var məsələn içəridə. Burada da belə oyun kartları var. Burada maşın nömrələri var. Burada da belə fərqli suvenirlər var. Çox maraqlı aksesuarlar var, amma qiymətləri yəni hədsiz bahadır. Burada belə buranın məşhur kofe şopları var. Bu hər yerdə var. Niyəsə insanlar demək ki, burada kofeyini xoşlayır. Belə başa düşdüm mən burada. Yəni buldog. Hava qaraldı belə, hava qaralanda daha çox adam var. Gəlib çatdıq otelimizə. Otel də ki, Amsterdamın mərkəzindən bir az uzaqda yerləşir. İndi sizə dedim içərini göstərim. Çox da belə bir şey yoxdur içəridə. Bir dənə burada belə kravatdır. Burada da belə çay kofe var. Yəni çox minimalist bir dizaynı var. Çox da bir şey yoxdur, amma yetərlidir yəni. Burada da belə mənzərəsi var. Əslində, bura yaxşı bir küçədir. Aşağıda çoxlu restoran var, yəni axşam vaxtda getmək olur restoranlara, çox saat çox olur. İndi oteldə səhər yeməyi verilir və mən belə bir yemək götürdüm özümə. Heç nəyin bir-biri ilə burada belə kofem var, burada da çox da belə yəni maraqlı bir yemək tərzi yox idi. Mənə də burada belə meyvə şirəsi var, onu da sonra içəcəm. Amma məncə yaxşıdır yəni səhər yemək üçün. Çox da pis deyil.
Likör store var. İçki mağazası. Biz içki almayacağım ama mənim şöyle içki kıymetleri mənim maraqlı gəlir. Qiymətlər çox bahadır ama maraqlı belə qəribə-qəribə içkilər var. Məsələn, bu neçədir? 30 euro. 30 euro. Burada belə çox qəşə bir yer var oturmağa. Burada da belə içkilərin qiymətidir. Burada belə otura bilərsiniz. Əlazı qəşə mənzərəsi var. İndi belə bir maçda girdik. Burada qəribə-qəribə məhsullar var. Baxın, məsələn, burada bütün şokolad firmalarının belə... Burada belə bir xiyar var, turşu xiyar. Burada yani benim hayatımda ilk defa gördüğüm yani monsterlardı. Bunları hiç görmemişim. Yani bu növləri hiç görmemişim. Mesela burada yani çok bile farklı farklı məhsullar var. Hiçbir yerde görmemişim. Mars mesela. Burada böyle çok qəşəng bir mağaza. Burada Lay's'in 5000 tür növü var. Farklı farklı cipsiler. Burada böyle tadım semiçka var. Həqiqətən yəni mənim belə nadir çox bəyəndiyim şəhərlərdən biridir. Çox möhtəşəm bir dizaynı var yəni. Həqiqətən burada yaşamaq olar. Mən bəzi şəhərlərə gedirəm, dizayn süperdir amma insanlar o qədər də belə səmimi deyil, amma burada isə insanlar çox səmimidir. Həqiqətən çox xoşuma gəldi və şəhər də mükəmməldir. Burada məsələn bir dənə belə KFC var. Düz yanında da belə Chicken Palace var. Maraqlıdır yəni iki dənə fərqli toyuq restoranı bir-birinə rəqabət aparır. Burada görürsən ilk birinci hansı asılıb? Məncə birinci bu Chicken Palace asılar. Çünki həmişə belə məşhur firmalar balaca firmaların yanında gəlib mağazalarını açır ki, bunlar belə pul qazanmasın. Amma mən yəni belə yerdə həmişə KFC yoxdur, belə bir yerə girirəm. Həmişənin kənarında açılmış belə bir yerdə eyni. O tərəfdən baxsaq, eyni Santa Monica oxşuyur. Dənizin qırağı yəni həqiqətən möhtəşəmdir. Bura bir də desəniz hansı dənizi? Şimal dənizi. Çox gözəl bir görüntüdür burada. Həqiqətən yəni gördüyüm ən qəşəng dəniz kənarlarından biri ola bilər. Çox da belə dalğa var küləyə görə. Bura Den Haag şəhəridir. Çox qəşəngdir. Bax, bunda tutuquşlar var. Simbol olaraq qoyublar. Vaxtım çox olsa, yəni bütün günü buralarda fırlanaram. İndi buradan qalxırıq yuxarı. Görək yuxarıdan necə görsənəcək mənzərə. İçərisində də belə restoranlar var. Bir dənə də qalxacaq yuxarı. Çox gözəl bir görüntüdür. Burada belə adamlar tapmışam. Dedim kanalıma abunə olun. Baxma, 4 dənə abunədir, 4 dənə abunədir. Marhaba. Küçədən hər gördüyüm adama desəm ki, kanalıma abunə olun. Şimdi heç olmadı, daha biraz da abunə gələr. Bunlar özləri soruşdu ki, video çəkirsən, dedilər kanalımı göstər falan, ona görə göstərdim. Yaxşı adamlar oxşuyur amma. Adamlar dedi almanı, amma yəni üzərində Suriya bayrağı var idi. Yəni nə tər almandılar bilmirəm, çox da sual vermədim. Belə sep var idi hamısında, Suriyanı sevirik sepi. Yəqin ki Suriya aldılar, amma indi Almanya'da böyüyüblər, o da ola bilər. Sizi bura qədər qaldırırlar deyə yerdən. Ondan sonra isə buradan tullanırsınız, baxa görə necə tullanacaq. Burada da belə çox qəşə bir it var. Görək haradan tullanacaq. Buradan tullanmaq da ürək istəyir, yəni. Əməlli atdı bildiyimiz. Hep balıq tutublar dənizi, elə bil çıxardırlar yuxarıdan. Yəni bir insan amma belə öz pulum... Üstündə pul versələr məsələn, mən eləmə şansım var amma özüm pul verib bunu heç vaxt eləmərəm. Yəni buna özünüz pul verib niyə eləyəsiniz? Çox maraqlıdır. Yəni üstündə bir 50 avro versələr, gəlib özümü ataram oradan amma mən pul vermərəm. 100% da bunun qiyməti çox bahadır. Yəni burada turistlər dayanıb, çoxsu getmir. Ona düşünürəm qiyməti çox bahadır. Qiymətini də soruşdum, 140 avro imiş. Məncə yəni 140 avroya çox bahadır. Yəni, bir dənə oradan tullanmağa 140 avro niyə versinlər bilmirəm amma insanlara demək ki maraqlıdır. Burada belə bir yazı var, Welcome to Cuba. Burada belə bir zipline var, buradan minirsiniz, bura qədər gedirsiniz. Sadəcə qiyməti çox bahadır, yəni 40 avroya məncə çox bahadır. Amsterdamdan. Bələdiyyələri bunların süper işləyir, belə insanların əylənməsi üçün çoxlu oyuncaqlar var. Uşaqdan çox içində böyük var, yəni. Burada da belə çoxlu-çoxlu restoran var.
Yəni bu qiymətləri görəndən sonra mənim yəni halım bax burdakı adamdır. Ona görə qoyublar, onsuz da bu heykəlin mənası da budur. Burada da belə at var, yıxılıb yerə. Yazıq at. Qəribə-qəribə heykəllər var burada. Belə bir heykəl. Yəni görəsən burada evin kirayəsi neçə olar? Mənzərəsi süperdir. Kimsə arxamdan qışqırır. Çox da fikir verməmək lazımdır. Burada belə dəli adamlar olur. Baxın, arxamda bir qışqıra-qışqıra gələn bir adam var. Nəsə, evlərə fokus olaq. Evlərin mənzərəsi həqiqətən çox yaxşıdır. Böyük ehtimalda qiyməti, yəni 1 milyon dollar falandır. Və yaxşı qəqəşlər. Burada belə evlərin yaxından görünüşü. Ki də gözəl mənzərəni xoşlayır. Özü üçün oturub burada baxır belə dənizə. Çox maraqlı bir otel var burada. Çox sakitçilikdir buraya. Buradan nəsə deyəcək yeməyə, qəşə bir yerə oxşuyur. Soyuqları da belədir. Burada da bir grill var, qıraqda da yanıb. Los Pollos Hermanos restoranına oxşuyur. Ayda Gustavo Fringo oxşuyur, yəni nə yalan deyim. Sifariş elədik, 2 dənə menyu sifariş elədik, cəmi 25 avro tutdu. İçində içki, kartof firi, bir də belə bir dənə toyuq burger, bir dənə də beef burger var. İçin göstərim sizə belə. Tadı da məncə o qədər pis olmaz, yaxşı görsənir. Dünyanın çox ölkəsində qağayları yemək vermək olmaz, qadağandı cərməsi var, amma bir dənə indi bir dənə kartof verəcəm, yazıqdır, bayaqdan baxır. Üçün burada da belə fərqli firmaların maşınları var, icarə maşınları. Bunları proqramdan götürə bilirsiniz. Və bir də bu şəhərin fərqinə baxın. Məsələn, o tərəfdə daha çox belə həyət evləridir, bağ evləridir. Hündür mərtəbəli bina yoxdur. Bu tərəf isə ancaq hündür mərtəbəli binalardır. Şəhəri belə ayırıblar. Qəşəng bir məhəllədə bir supermarket tapdıq. Baha görə içəridə qiymətləri necədir? Baxın, suyun 3-10. Bu Niva'nın burada işi nədir bura? 100% bunu sürən Azərbaycanlıdır ya da kim bilsə yəni Niva həvəskarıdır. Çünki bunu yəni burada niyə sürəsən? Birinci təkərini çıxardıblar, sonra oturacağını çıxardıblar, amma hamısını sökə bilməyiblər. İndi dostlar, axşam vaxtıdır. Axşam vaxtı deyib, biraz şəhərə gəlsək, görək axşam vaxtı nələr var. Yəni axşam vaxtı Amsterdamda eləyə biləcəyiniz şeylərin sayı təbii ki çoxdur, amma mən onları çəkib videoya göstərəmirəm. Çünki çoxsunda video çəkməyə icazə yoxdur. Məsələn, burada belə gəzib görəcəyiniz axşam vaxtı bir yer yoxdur. Küçələri gəzə bilərsiniz. Burada yəni belə bir xüsusi bir video çəkməyə bir yer yoxdur. Axşam vaxtı soruşsanız ki, təhlükəlidirmi burada gəzmək? Əslində o qədər təhlükəli deyil. Sadəcə biraz hisslərinizi belə istifadə etməlisiniz. Məsələn, dar küçələrə girməməlisiniz. Məsələn, bayaq orada gəzirdik, bir nəfər gəldi bizə bir şeylər satmağa çalışdı. Normal şəkildə dedim ki, yox. Biraz söhbət elədim, nə bilim oradan burdan haralısan və çıxdı getdi. Yəni, heç kimlə belə agresiv danışmamalısınız, düzgün danışsanız çıxıb gedirlər. Məsələn, belə küçədə gördüyünüz kimi çoxlu yatan insanlar da var. Niderland haqqında bir məlumat da deyim ki, Amsterdamda narkotik maddələrin satışı legaldır, yəni satmaq normal qarşılanır. Ona görə də burada insanların çoxsunun davranışları qəribədir. Ona görə də siz də burada biraz ehtiyatlı olmalısınız. Məsələn, mən axşam indi, məsələn, gecə saat 1-də indi mən çıxmışam küçədə gəzirəm. Çox da böyük bir təhlükə görmürəm, sadəcə insanlardan biraz çox da uzaq olmaq lazımdır. Gəlirlər, sual verirlər, normal şəkildə cavab verirsiniz, çıxıb gedirlər. Yəni, həqiqətən bura, məsələn, New Yorkla müqayisədə, bura biraz New Yorka oxşadıram mən bunu, çünki New Yorkda da narkotik maddələrin satışı legal idi. O baxımdan bura daha az təhlükəlidir, New Yorkda çünki insanlar daha dəli idi. İndi burada gecə vaxtı göstərəcəyim şeyin sayısı həqiqətən azdır və gecə vaxtda video çəkəndə hamı ətrafdan sizə baxır, çünki bunların çoxusu gecə vaxtı içkili olurlar, nə bilim. Ayıq insan burada çox azdır. Axşam vaxtı gəzməsi maraqlı olur, çünki fərqli-fərqli hadisələr başınıza gəlir. Mən xoşuma gəlir belə. İnsanlar gəlir, fərqli suallar verir. Biraz təhlükəli anlar yaşansın, xoşuma gəlir. Düzü bu şəhər tam olaraq Nail Kəmərli üçündür. Gəlsin burada biraz videolar çəksin, maraqlı olar. Əsas olaraq Amsterdama gələnlər gecə vaxtı gəlir burada gəzir. Yəni gecə vaxtı göstərəcəyim şeylərin sayı az olduğu üçün mən
səhərləri gəzməyə üstünlük verirəm. İndi sizə maraqlı bir məlumat da verim ki, Amsterdamda tülpanların sayı çoxdur. Yəni bildiyimiz tülpan, bitki olan tülpan. Sadəcə mən indi kimi görməmişəm, bunu fərqli kinolarda da belə bir mövzu halına gətiriblər. Əsas burada insanlar axşam vaxtı nə edir deyə soruşsanız, axşam eləməli olduğunu sadəcə mənim kimi belə boş-boş gəzə bilərsiniz. Məsələn, size göstərim. Bax, bu qədər adamların hamısı burada oturub pivə falan içirlər. Sadəcə mənim ən xoşladığım belə şəhərlərdə gecə vaxtı çıxıb insanlarla danışmaqdır. Məsələn, orada bir adam var idi, kapitan forması geyinmişdi. Maraqlıdır yəni, fərqli-fərqli insanlar. Yəni, insanların burada sayına baxın, yəni dəhşət kimi adamlar axtarlar. Çox da səs-küy var. Belə eyləncəli məkanlar. That was where are you guys from? From Syria. And you live? Syria. Yes. Azerbaijan. Azerbaijan. You are yes. Muslim? Yes. Our brother. Thank you guys. Burada Suriyalıların sayı həddindən artıq çoxdur. Məsələn, video çəkdiyimi görürlər. Küçədə belə gəzirəm, video çəkdiyimi görür. Mənə belə dik-dik baxır. Nəsə demək istəyir, amma deyə də bilmir. Yəni deyim sizə, çoxsunun da niyyəti çox da yaxşı deyil. Yəni telefonunuzu falan oğurlaya bilərlər, amma lazımi əşyaları məsələn üstümdə gəzdirmirəm ki, kimsə nəsə oğurlasa məndən, yəni heç nə oğurlaya bilməyəcək. Yəni, bir dənə kamera var, kameranı da oğurlaya bilməz. Üstümdə də belə kaşlyok heç bir şey yoxdur. Yəni bir qalan, yəni quru canım var. Yəni bir də kamera var. Ona görə çox rahatam, yəni çox da bir problem yoxdur. Qabağınızdan bir insan keçir gecə vaxtı. Normal səhər vaxtları normal olur günorta. Axşam saat 12 kimi normaldır. 12-ni keçəndən sonra artıq başqa bir şəhərə çevrilir bura. Məsələn, normal bir insan keçir yanımızdan. Görürsünüz ki, çox qəribədir yəni. Yəni, insanlıqdan çıxıb zombi kimidir. Özü üçün fırlanır belə. Elə insanlar əslində çox da təhlükəli deyil. Çünki yəni, sizin varlığınızı belə bəlkə də görmür o. Məsələn, bayaq orada bir adam var idi. Danışırdı belə divara baxıb. Qulağında naşnik də yox idi yəni. Belə şeylər də görmək mümkündür burada. Mərkəz tərəflərdə əsasən marketlər və ya mağazalar işləmir artıq gecə vaxtları. Gecə vaxtı işləyən çox nadir yerlər var, sadəcə restoranlar işləyir. Məsələn. Yəni, hər tərəf qırmızı olur işi var. Əlimdə belə kamera ilə süper olur insanların arasından keçmək. Qəribə-qəribə baxırlar. Baxın. Hey guys! İndi burada bir maraqlı bir nüans da var. Məsələn, normalda oteli rezerv edirsiniz. Ondan sonra bura gələndə gündəlik qaldığınız hər gün üçün əlavə 5 avro ödəniş edirsiniz. O da buranın vergisidir. Qalma vergisi. Gündəlik 5 avro, məsələn, 10 gün qalsanız 50 avro ödəməlisiniz. Bunlar da belə velosipedlə polisdirlər. Görürsünüz, yəni nə qədər adam növbədə dayanıb. Bizim də otelimiz buradır. Belə bir oteldir. Buradan belə su içə bilirsiniz. Fikirləşdik ki, indi nə edə bilərik? Maraqlı belə bir skuterlər tapdıq. Yadınıza gələrsə, mən Estoniyada dolanda yoldan belə maşın götürürdüm. Onunla gedib şəhəri gəzirdi. İndi burada da yolda maşın götürmək olur. Sadəcə dedim ki, burada maşın götürməkdənsə daha maraqlı belə yolda hər tərəfdə skuterlər var. Maşınlar biraz maşın sürmək məncə burada sıxıcı olar. Proqrama girib sürücülük vəsiqənizi yazırsınız. Ondan sonra girib skuterləri rahat şəhərin hər yerində sürə bilirsiniz. Ondan sonra istədiyiniz yerdə park edirsiniz, gedirsiniz. İndi biz burada bunu sürüb biraz şəhərin maraqlı yerlərinə gedəcəyi baxaq görək. Açıq havada bir qədər hava çox istidir, qəşəngdir. Açıq havada skuter sürmək məncə çox maraqlı olacaq. Bir də göstərim sizə skuteri. Çox məncə belə qəşəngdir. Deyəsən elektrikli skuterlərdir bu. Mən həyatımda çox skuter sürməmişəm. Baxaq görək necə olacaq. Harada fırlanım? Geyim də ora tərəfə geyim gəlim. Yıxılıb burada özə sığortam da yoxdur.
Çok hoşum geldi yani bundan. Çok keşke bir histi bunu sürmek burada. Maşın vurması daha yakın. Bunların yolları da moped için çok elverişlidir. Çünkü maşın yolundan savayı burada velosiped yolu da var. Orada da sürmüyor olur mopedi. Təxmini 1 saat 10 dəqiqə sürdüm və gəlib burada bunu park elədim. Çox maraqlı dəqiqətən sürmək çox rahatdır, yəni heç bir təhlükə yoxdur. Yəni yollarda nə bilim risk qabağınıza maşın çıxsın və s. Sadəcə problemi biraz bahadır. 1 saat 10 dəqiqəyə təxmini 22 avro pul tutdu. Yəni baha olması əslində qəşəkdir. Sonsuz burada yaşayırsınızsa öz mopedinizi alıb ya da öz motosikletinizi alıb sürə bilərsiniz. Məncə yəni əladır.